Milli Elmlər Akademiyasında Tarix İnstitutunun təşkilatçılığı ilə Azərbaycan və Çin Böyük İpək yolunda mövzusunda dəyirmi masa keçirilib. Tədbirdə Tarix İnstitutunun alimləri və Çin İctimai Elmlər Akademiyasının Dünya Tarixi İnstitutunun direktoru Professor Wan Chaoguangın rəhbərlik etdiyi nümayəndə heyəti iştirak ediblər. Tarix İnstitutunun direktoru Akademik Yaqub Mahmudov çıxış edərək rəhbərlik etdiyi müəssisənin Türkiyə, Rusiya, Çin, Bolqarıstan, Polşa, Misir və digər ölkələrin elmi qurumları ilə sıx əməkdaşlıq etdiyini bildirib. Qədim İpək yolunun şərq və qərb sivilizasiyalarını, Çin ilə Aralıq dənizi arasındakı mədəniyyətləri bir-birinə bağladığını deyən halim, Azərbaycan-Çin əlaqələrinin tarixi köklərindən danışıb. Tədbirdə Ulu Öndər Heydər Əliyevin 1994-cü ildə Çinə səfərindən sonra ölkələrimiz arasında ikitərəfli münasibətlərin inkişaf etdiyi vurğulanıb. Qeyd olunub ki, hazırda bu əlaqələr uğurla davam etdirilir. Eyni zamanda Çin mənbələrində Azərbaycan və onun şəhərləri Xəzər dənizi barədə önəmli məlumatların olduğu diqqətə çatdırılıb. Bundan əlavə tezliklə tarixçi alimlər, tarix üzrə fəlsəfə doktoru Nərgiz Axundova və Ho Aitsizyunun həm müəllifi olduqları Azərbaycan-Çin əlaqələri tarixindən kitabının nəşr ediləcəyi bildirilib. Professor Wan Chaoguangın çıxışında qədim İpək yolunun xalqlarımız arasında dostluq münasibətlərinin əsasını qoyduğunu və iki ölkənin tarixi əlaqələrinin araşdırılmasında yeni faktları üzə çıxaracağını bildirib. Tarix İnstitutu ilə Dünya Tarixi İnstitutu arasında hər iki ölkə Azərbaycan-Çin əlaqələri tarixini araşdıran mərkəzlərin yaradılması barədə müqavilə imzalanıb. Müqaviləyə əsasən bu mərkəzlərdə iki ölkə arasındakı qarşılıqlı əlaqələrin tarixi qədim dövrdən müasir dövrədək araşdırılacaq. Çinli alimlərin əsərləri Azərbaycanda, Azərbaycanlı alimlərin əsərləri isə Çində nəşr olunacaq. Sonda qonaqlara İrəvan xanlığının, Qarabağın və Naxçıvanın tarixinə əsr olunan kitablar təqdim edilib. Nərmin Abbaszadə, Ramil Əzizov, Fərid Həşimov, İLMTV.